Erkən nigah halları ilə üzləşənlər. Ailə məcəlləsinin 10-cu maddəsində qadınlar üçün nigah dövrü 18 yaş təyin edilib. Yetkinlik yaşına çatmayan qızların məcburən nigaha daxil olma halı uşağa qarşı törədilən zorakılıqdır. Erkən nigah halları ilə üzləşdikdə dərhal 961 çağrı mərkəzi və ya baş prokurorluğun sosial şəbəkələrdəki hesablarına müraciət edilməlidir. Qeyd edək ki, bu ilin ilk 3 ayı ərzində Azərbaycanda 10081 nigah, 5124 boşanma qeydə alınıb.